Oy, mən də səni sevirəm. Mən də səni sevirəm. Demək, təxmini 2020-2021-ci illərdə hələ Əhmədli filialında çalışdığım dönəmdə Nazlı adında Down sindromu diaqnozlu bir şagirdim var idi. Və Nazlı əksər qız uşaqları kimi bəzənməyə, düzənməyə, makyaj eləməyə çox həvəsli idi. Demək olar hər dərs mənə deyirdi ki, Müəllimə, sən niyə az bəzənmirsən? Mən böyüyəndə çox bəzənəcəm, çox aksesuar taxacam, filan ətri vuracam, filan cür geyinəcəm. Mən də həmişə deyirdim ki, Nazlı, biz dərslərimizi yaxşı oxuyaq, sən böyü, inşallah həmən gün gəlsin, bax mən də sənə həmin o sevdiyin makyaj ləvazimatlarından hədiyyə alacam. Və şükür Allaha ki, həmən gün gəlib çatıb, mən hədiyyələrimi almışam, gedirəm Nazlının iş yerində ziyarət eləməyə. Bu videonu isə bütün övladı xüsusi qayğıya ehtiyacı olan valideynlərə bir motivasiya olsun deyə çəkirəm. Hoş geldin. Taptık, patates, böyle sakla var, ne kahve var, ne buz var. Yaxşı. Bildim. En tatlısı hansı ki sence? En fazlası yani hamburger. Bu böyle mi? Mozzarella. Geldi. Çok sağ olun. Ellerinize sağlık. Nasıl olsun?